Almaniyada Azərbaycandan olan sığınacaq axtaranların qaldığı yataqxana sökülüb. Şimali Reyn-Vestfaliya əyalətində yerləşən yataqxanada Azərbaycan, Gürcüstan, Əfqanıstan, Monqolistan, Nigeriya və Somalidən gəlmiş sığınacaq axtaranlar qalırmış. Bu ilin fevral ayında yataqxana bağlanıb, sakinləri isə yaxınlıqdakı sosial evlərə köçürülüb. Yataqxananın bağlanmasına səbəb Bonn Şəhər İdarə Məhkəməsinin qərarı olub. Belə ki, bu yataqxanada sığınacaq axtaranlar arasında tez-tez dava düşür. Birgə yaşayış qaydalarına riayət etməyənlər ətrafda yaşayanları narahat edirmiş. Ötən ilin noyabr ayında yataqxana ilə bağlı ərazidə yaşayanlar məhkəməyə şikayət ərizəsi ilə müraciət ediblər. Məhkəmə isə bələdiyyənin balansında olan və 12 sığınacaq axtaranın qaldığı yataqxananın bağlanması ilə bağlı qərar verib. Bağlanan yataqxananın yerini alan tikinti şirkəti yeni yaşayış binasının inşası üçün ötən gün söküntü işlərinə başlayıb.